Sosial şəbəkələr vasitəsilə vətəndaşların pul vəsaitlərinin kibir üsullarla talanması barədə müraciətlər üzrə Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Bu sahədə müşahidə edilən əsas hüquq-əzid hallardan biri də kreditlə qızıl satılır başlığı adı altında xüsusən TikTok sosial şəbəkəsində yerləşdirilən şirinlikləndirici elanlarla vətəndaşların aldadılmasıdır. Sadalanan qanunsuz hallar nəzərə alınaraq bu tipli talama əməllərində şübhəli bilinən növbəti şəbəkənin üzvləri əvvəllər məhkum olunmuşlar 1984-cü il təvəllüdlü Elvin Həsən 1988-ci il təvəllüdlü Loğman Zayidov və 1985-ci il təvəllüdlü Ceyhun Kərimov rəqəmsal texnoloji metodlardan istifadə olunmaqla polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanılıblar. Araşdırmalarla həmin şəxslərin fake səhifə və profillərində talamaya məruz qalanların dairəsi müəyyən edilib və qrupun bütün qanunsuz fəaliyyəti aşkarlanıb. Saxlanılan şəxslər vətəndaşların müxtəlif məbləğlərdə pul vəsaitlərini onlayn köçürmə formasında ələ keçiriblər. Dəstə üzvləri izi itirmək məqsədi ilə kreditlə qızıl almaq üçün onlara pul köçürən şəxslərin hesablarını sonradan bloklayıblar və həmin vəsaitləri şəxsi hesablara köçürərək nallaşdırıblar. TikTok səhifəsi yaradmışam 2021-ci ildə və Instagram səhifəsi qızıl kredit adıyla müştəriləri özümə cəlb eləmişəm. Mən TikTok açıb sosial şəbəkədə qızıl adı ilə, kreditlə, Kərimov, Ceyhunla köməkləşib. Yalancı səhifələr yaradaraq şəxsləri aldadaraq onların pullarını mənimsəyib. Məbləği götürüb, qalan məbləği Loğman Zayirov adlı şəxsin kartına yönəltmişəm. Dəstə üzvləri ifadələrində sosial şəbəkələrdə törətdikləri bu qanunsuz əməlləri ilə 150-dən artıq şəxsə maddi ziyan vurduqlarını etiraf ediblər. Polis əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat nəticəsində paytaxt ərazisində ayrı-ayrı vətəndaşlara məxsus bank kartlarından müxtəlif məbləğlərdə pul oğurlayan 2001-ci il təvəllüdlü Kənan Bədirli müəyyən olunaraq saxlanılıb. Bu şəxs qeyri-qanuni vasitələrlə ələ keçirdiyi kart məlumatlarını müxtəlif mobil tətbiqlərdə qeydiyyatdan keçirib. Daha sonra Kənan Bədirli pul vəsaitlərini onlayn yolla öz hesabına transfer edərək silsilə uğurluqlar edib. Mən insanların kartlarından oğurluq etmişəm. Gördüyüm kart məlumatlarını beynində əzbər saxlayaraq telefonda mobil tətbiqlərdə oğurluq niyyəti ilə istifadə etmişəm. Hazırda saxlanılan şəxslər barəsində araşdırmalar davam etdirilir. Elvin Həsənov, Loğman Zayidov, Ceyhun Kərimov və Kənan Bədirlinin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinə müraciət edə bilərlər.